Salam aleyküm. Salam əziz dostlar. Umarım ki, yaxşısınız və həmişə yaxşı olasınız. Bugünkü çalışacağım biraz da sürətlə oxuyam, hızlı, sürəkli oxuyam ki, bu kitabı yavaş-yavaş son səfərlərində oxutaraq. Türkçülüyün əsasları kitabı oxuyuruq. Yazan Ziya Gökü Alpıda, Allah rəhmət eləsin və 101-ci səfəni oxuruq. Və başlığımızın da adı mədəni əxlaq və kişisel əxlaq. Mədəni əxlaq dedik ki, diqqət buyurun, mədəniyyət o şeydir ki, insanlar onu ixtira edirlər və müdiriyyət edirlər. Mədəni əxlaq yəni o sahədə əxlaq. Və kişisel əxlaq yəni kişi dedik ki, türk dilində insan deməkdir. İnsan Ərəbcə bir sözdür, ya Yahudiyyət dilindən gəlmiş ola bilər bəlkə, amma hər halda insan türk dilindən deyil və fars dilində deyil. Adəm də o cürsü. Adəm də Ərəb dilinin sözüdür. Kişi, adam və insan sözünün türkçəsidir. Onun əxlaqı, yəni insan, arvad, kişi, dişi, erkək baxmadan onun məsələsini oxumağa başlayırıq. Durkheim'e görə əxlaqi görevlərin amacı kişilər deyil, toplumlardır. Bir dana bəhs var zahirən əxlaqda və fəlsəfədə deyirlər ki, əxlaq adamlar üçündür, yoxsa toplum üçündür? Yəni şəxsi adamları görədir ya toplum üçün. Mən dünən dedim ki, əxlaq qanundur, yəni hamı üçündür. Görək bu günləri bu Durkheim'e işarə edir, deyir Durkheim, o filsuf, Almanlıdır, haralıdır. Onun fikrinə görə, yəni düşüncəsinə görə. Düşüncə dedik ki, fəlsəfədir və ehtiyacı yoxdur fəlsəfədir. Biz düşüncə deyirik. Düşüncə. Durkheim'in düşüncəsinə görə əxlaqi görevlərin amacları, yəni görev vəzifə. Vəzifə ərəbcədir, farsçası yoxdur fikir edirəm. Görevlərin amacları, amac hədəf. Amacları kişilər deyil, insan. Kişilər deyəndə tək insanlar. Cəm bağlır. Kişi desəydi, yəni deyərdik ki, kulli insaniyyət. Amma kişilər deyəndə görürük ki, yəni arvad, kişi, müstəqlardan danışır. Kişilər deyil, kimdir bəs? Toplum, cəmiyyət. Tək əfradının işi yoxdur. Cəmiyyətlə, toplumla işi var. Millət, məslək və ailə topluluqların əxlaqi görevlərə və ideallara nə biçimdə amac olduqlarını gördük. Deyir ki, gördük ki, millət, məslək və ailə, bu cür topluluqlar, millət topluluğu, topluluq, neçə dana topluluq toplananda bir yerə, ona deyirik, məsələn, məsləkdə deyirik ki, 50 cürə iş var, hərəsi bir toplumdur, yığılırlar, olurlar toplumların topluluğu. Millət də dedik ki, millət də ola bilər ki, müxtəlif şeylərdən düzəlmiş olsun. Ailə də dedik ki, müxtəlif ailələr vardır da, yəni cürbəcür ailələr var, ailələrin topluluğundan məslək və millət vücuda gəlir. Bu, onu dedik. İndi topluluqların əxlaqi görevləri, yəni onlarda, yəni millət, məslək və ailədə. Bunların əxlaqi görevlərə və ideallara, ideal dedik arzular, xiyallar, istəklər. İdeal ərəbcə sözdür. Ərəbcədir. Fikir eləm ərəbcədir, bilmirəm. Bunun xiyal da ərəbcədir. Bunun türkcəsi nə idi, indi dedim. Nə biçimdə amac olduqlarını gördük. Deyir ki, orada gördük nə biçimdə. Biçim dedik ki, şəklin, şəmailin, vəziyyətin, durumun türkçəsidir. Hamısı da onlar dediklərim ərəbcədir, farsça deyil. Biçimin amacları olduğunu, amac olduqlarını gördük. Gördük, üstəki danışırdıq o birisi səfərlərdə, o da gördük. Fəqət bunlardan başqa siniri bəlli olmayan bir topluluq daha var. Deyir ki, o millətlər ki dedik və əxlaqlar dedik, deyir, onlardan başqa yəni əlavə, artıq.
başqa türkçə sözdür. Əlavənin yerinə gəlir. Sınırı, yəni sərhəddi, mərzi, sınırı bəlli olmayan, bəlli yəni aşkar, numayan olmayan bir topluluq daha var. Daha bir topluluq var ki, toplumların topluluğudur. Neçə dənə toplum yığışıb onu düzəldiblər. Onun sınırları da bəlli deyil. Yəni deyir ki, mümkündür ki, həm millət ola, həm məsələn ailəyə ola, həm məsləkə bunlara da qatışa. Sırrını ona görə bəlli deyil. Buna mədəniyyət topluluğu deyilir. Mədəniyyət topluluğu deyir ki, bunların hamısına sınırı bəlli deyil. Sınır dedik sərhəd, mərz. Və fərdilər. Fərd ərəbcədir, onun türkçəsi bireydir. Fərdilər işte bu topluluğun üyəsi olduqları üçün topluluğun amacına ortaq olurlar. Deyir, hər bir insan, hər birey, hər bir şəxs, fərdilər, yəni hər bir şəxs işte bu topluluğun, yəni mədəniyyətin üyəsi, üzvü ki, ərəbcə sözdür, onun şeyidir. Mən farsçası da olsa üyənin bilmirəm. Üyəsi olduqları üçün topluluğun amacına ortaq olurlar. Yəni üçün o topluluğun topluluğun nə amacı var? Topluluq hədəfi nədir? O amacda hamısı ortaqdır. Ortaq nəyin türkçəsidir? Şərikin. Şərikin farsçası yoxdur. Mədəniyyət topluluğu öncə kəlan halında başlar. Öncə yəni əvvəl, qabaqdan mədəniyyət topluluğu, indi görək ki, nədir deyəcəkdir. Topluluq dedik, neçə dənə toplum olur, yığışır bir yere olur topluluq. Mədəniyyət topluluğu öncə kəlan halında başlar. İndi görək kəlanı burada qabaqcan demişdi, görək ki, burada bir ayrı tərif verir ondan, yoxsa elə həman gəldi. İlkel toplumlarda bir fərd üçün sayğı duyulan və hüquq sahibi olan fərdilər yalnız öz kəlanın üyəsi olan insanlardılar. Tamam. Deyir ki, ilkel dedik əvvəliyyə, ərəbcə sözdür. Əvvəliyyə. İlkel toplumlarda o insan əvvəliyyə, birinci insanlar ki varmışdı, ilkel insanlar, onların topluluqlarında bir fərd üçün, yəni fərd ərəbcədir, dedik bunun türkçəsi birey. Hər birey üçün sayğı duyulan, sayğı yəni hörmət qoyulurdu o adama. Və hüquq sahibi olan fərdilər, o adamlar şurada həm sayğı duymalı adamlarıdır, həm də haqq sahibi idi. Dedik, yəni qanunda haqqları var idi. Sahib olan fərdilər yalnız öz kəlanının, yəni öz kəlan dedik, yəni mən ailə deyək də, elə ailə, uzun, yekə ailə. Kəlanın üyəsi olan insanlardılar. Pəs o adamlar ki, istəyir belə desin, o adamlar ki, əvvəlimci cəmaatda insan, elə indi də o cürdür əlbəttə. O adamlar ki, bir ailənin üzvüdür, o ailənin üzvü olduğu üçün hürmət görər və haqq sahibi olar. Diqqət buyurun, bunu bizim elə bu ailələrimizin içində var. Allah heç kəsi deyərlər yetim eləməsin. Yetim ya kimsiz eləməsin. Çünki deyərlər kimsiz, məsələn şey olmaz. Adam hesab olmaz. Çox böyük dərddir. Dostlar, kimsizlik çox böyük dərddir və Allah heç kəsi kimsiz eləməsin. Mən adam görmüşəm ki, kimsizlikdən, əlbəttə, yəni yaxın əqrəbası olmaqdan, kimsiz deməkdə ki, yəni şəhər adamdan doludur. Amma adam görmüşəm ki, o vəziyyətdə dəli olubdur. Bu yaşımda mən bunu görmüşəm. Hər insan o zaman hürmət görər, o zaman haqq sahibi olar ki, arxasında bir adamlar olar, famil olar, dost olar. Yaxçı dost olar, yaxçı famil olar. Bəzi familin, bəzi dostun olmamağı olmağından yaxçıdır. Çünki başdan ayağa zərərdirlər. Və Allah onların şərrindən qorusun.
Yenə də bir dəfə də bu təkrar eləyim, qabaqcan bəlkə 2 dəfə demişəm. Divarı qoyuruq ki, famil və dost gəlməsin içəriyə izinsiz. Qapını döysün, gəlsin, əgər icazə versək. Yoxsa oğru biri gəlsə, düşmən biri gəlsə, ona qapı, pəncərə, divar, bərq, sim, xardar, qapının işçili fərq eləməz. Polis gəlsə, vurar qapını sındırar. Düşmən gəlsə, vurar qapını sındırar. Oradan divarı sökər, biləxərə bir yerdən gələr. Hər halda bu səbəblədir ki, bu toplumlarda kəlan içində qan davası güdülməz. Bu da bir şeydir ki, mütəəssifanə İranda biz getdikcə bunun əksinə gedirik, tərsinə gedirik. Deyir, bu səbəblərin, çünki insanlar öz ailə içində, öz famili içində, dedi ki, adamı canavar da yesə, tanıdığı yerdə yesin. Həm öz ölkəsinin, vətəninin canavarı yiyər adamı. Həm də bir nəfər famil, dost, kətli tapılar ki, bu adamı götürər, qoyar o qalan kəmiklərin, türkcə kəmik deyirlər, biz Azərbaycan sümük deyirik. Bunu götürər, qoyar torpağın altına. Bu səbəblədir ki, bu səbəb ərəbcə sözdür, bu nədənlədir, türkcəsi nədəndir. Bu nədənlədir ki, bu toplumlarda, yəni o kəlan toplumlardakı ailə toplumu dedik, içində qan davası güdülməz. Yəni, bu İranda görürsünüz ki, bu cür deyil. Bunu deyim ki, deyirlər, mən bunu kitabda oxumuşam, fikir rəvanşinasi kitablarında oxumuşam, İranda oxumuşam. Mən İranın kitablarına daha inanmıram. Yəni, mənim mütəqidəm, hər nə kitab ki oxuyuruq, hər nə kitab ki oxuyuruq, bu brainwash üçün yazılıb. Amma o kitablarda hər halda mənim də zehnim o. İnsanlar, mən dünəndən bir neçə ətləb bu brainwash'a görə yazmışam. Bəzi insanlar deyirlər, yox, ayılırıq. Dostlar, necə bizim bədənimizin yolları var. Biz qanı bunlardan çıxadanmarıq. Çünki bunlardan çıxarsaq ölərik. Vaqiyyət budur ki, biz nənədən olandan bu günə qədər bir saniyə fəqət yatanda yuxu görməsək, diqqət buyurun nə deyirəm, fəqət yatanda yuxu görməsək, radio, televizyon açıq olmasa, yanımızda danışmasalar, bir xəlvət bir yerdə yataq ki, heç də eşitməyək və zehnimiz də işləməsə ki, cəsaqzaqlara baxmasa, biz o zamanlar fəqət brainwash olmamışıq. Ondan sonra ömrümüzün əvvəlindən axirinə saniyə bə saniyə brainwash olmuşuq. Və biz dediyimiz kəlmələr körgəşmişik farscaha. İndi mən burada da hərdən deyirəm, bu fars deyil, bu fars deyil, bu fars deyil. Özümə də bəzən əcib gəlir. Bunların hər birisinin mənası bizim beynimizdə bir bombudur. Bizi partlayıb və brainwash eləyib. Hər birisi və hər dəfə ki işlədirik, brainwash oluruq. Beynimiz yuyulur. Tərsə düşünürük. Onun üçün o kitablarda yazmışdı ki, fikrim dökü saatçi idi, nə idi? Saatçi idi fikrim. Onun rəvanşinasi, kolliyyat rəvanşinasında yazmışdı ki, Kanadada, Amerikada bir qəbilə var. Yəni, dedim, neytivlər var, buranın yer sahibləri var. Orada qızıl dərili deyirlər ya, sorpusdan. Deyir ki, onlar əgər bir hadisədə biri vura bir ayrısının evladın, famil yoxa, özgənin, evladın ya özünü öldürə, bir nəfər öldürə. Əgər onun evladı olsa öldürənin, o evladı ondan alarlar, verərlər bu evladı ölənə. O sonsuz hesab olar, oğulsuz ya adamsız. Bu adamı ölən oğullu hesab olar. Türklərdə görürsünüz, deyir ki, ailə içində qan davası olmaz. Amma o cür deyil. İranda görürsünüz ki, indi bizlər bu yerə əvvələn bir-birimizi öldürürük. Yəni, dövlət rəhm eləmir heç. İnsanlar, baxın, buna görə deyirəm, əxlaq yoxdur. İnsanlar bir-birlərinə rəhm eləmirlər. Bu günlər bir video gördük, Sənəndəc ətrafında, Kürdistan tərəflərində bir treli açıbdır. Adamın toyuq daşıyır, aparır bir yerə, qətən, məsələn, treli də daşıyır da. Bu treli sahibi ona o toyuqları verməlidir. Onu ki, adamlar gəliblər, oğururlar. Karton, hər kartonda fikrin 8 dana toyuq olacaq məsələn.
Bu 8 dana toyuğu oğurur. Yəni mən o film, o tıqqılı videodur. Bir dəqiqədən də azdır. Orada görsədir, bəzi maşının dalısına, vanetin dalısına doldurubdu. Yəni yaxşı 30 dana, 40 dana toyuq götürübdü. Hər toyuq bugünkü dündən yaxşı 100 min tümən. Adam məsələn bir qutuda 1 milyon tümənlik şey var, toyuq var. Onun pulunu bu ranəndədən alacaqlar ki, maşını da əzildi, aradan getdi. Və cəlibdir, bizdə insanlıq və əxlaqlıq, yəni bu qədər dinsiz o. Yəni İslam da bunun ziddinədir. Dinlərin hamısı bunun ziddinədir. Dünyada olan əxlaqlar da bunun ziddinədir. Dünyada olan insaniyyət də bunun ziddinədir. Dünyada olan qanun da bunun ziddinədir. Dünyada olan düşüncə də bunun ziddinədir. Dünyada olan fəlsəfə də bunun ziddinədir. Dünyada olan təbiət də bunun ziddinədir. Amma biz İranda belə birinbaş olmuşuq. Bizə dövlət rəhm eləmir. Heç özümüz də bir-birimizə rəhm eləmirik. Zülm buna muzaaf zülmü deyərlər. Yəni dövlət zülm edir, özümüz də zülm edirik bir-birimizə. Yəni biz dövlət, baxın buna görə deyirəm mən Günaz TV-dən də bunu dəfə. Bu dövlət bizim dövlətimizdir. Yəni biz seçmişik ora. Cinayət elirsə çünki biz onu seçmişik. Biz cinayətkarıq ki onu seçmişik. Əgər oğurluq elirlər çünki biz oğurluq elirik. Oğru seçəcəyik. Mən neçə gündür Təbrizin xəbərnigarlarının getmişəm bu Instagramlarına dost oluram falan bir-birindən bu cür zəncirəyə görün bunlar nə yazırlar. Ağa mən bunların hamısını görürüm, hamısı təbliğat işindədir. Instagram ruznamə deyil təbliğat eləyirsən. Yenə gəliblər bunu Instagramda da təbliğat eləyirlər. Birinə bu günləri yazdım ki, axı dostum bu nədir? Ağa bu təbliğatı nəyə gətirmisən bura? Dedi ki, bizim camiəmizdə fərhəngi bir şey. Fərhəngi nə deməkdir? Ağa, fərhəngi bir dana müdir qoyublar bura. Sən oturmuşsan müdürləri bir-bir burada mərif elirsən. Bunun harası fərhəngidir? Bu təbliğatdır. Sən bu adama təbliğat elirsən. Millət bilin, bu adam gəlibdir, çox da yaxşı adamdır. Mən tərif edirəm, çünki mən bunu ruznamədə yazıram. Sənin ruznamədən bir şeyi yazmaq, muzeciri eləməkdir. Muzeciri mənfi eləməsən, yəni bu adamı qəbul edirsən. Nəqd eləməsən, yəni qəbul edirsən, qutuldu getdi. Bu qədər bizim bu camiəmizin vəziyyəti xarabdır. Və vaqiyyət budur. Mən daimən roşən fikirləri, ziyalıları müqəssir bilmişəm. Dünənlərdə bir video gördüm. Azərbaycanlı. Azərbaycanlı bir şair. Adını da bilmirəm. Eşq elədim. Deyirdi ki, bu camiədə əgər bir iş olur ki, düz deyil, onun müqəssiri dövlət də deyil. Onun müqəssiri roşənfikir ziyalıdır. Çünki ziyalı, baxın, İranda ziyalılar oğurluq eləməsəydilər, məsələn, islah tələblər, məsələn deyirəm, dövlətdə işləyənlər cəsarət eləyib oğurluq eləyənməzdilər. Çünki onlar iki roşənfikir hesab olurlar, gərək əleyhi bu oğurluqlar, rişvət, filan, qanunsuzluqlar, şikəncələr etiraz eləyələr. Hamısı bir xilaf eləyiblər dövlətin məmurunun, onun, bunun əlində bir şeyi vardı ki, bir adam var, deyirdi ki, mənim əlimdə hamısının videosu vardı. Mən bu videoları yayaram, ona görə bunlar mənə ilişənmirlər. İndi görürsünüz ki, indi yenə qeydaq bəhsimizə deyir ki, bu səbəblidir ki, bu toplumlarda kəlan içində qan davası güdülməz. Amma İranda deyil. İranda görürsünüz ki, bir dana təsadüfən, bir dana dəlilik üzündən. Bütün İranda mən bir zaman Ruznamə Səlamda 1372-də bir məqalə yazdım. İnsanlar, İranlılar dəlidirlər. Və fikrim yazmışdı ki, 15 dərəcə dəlilikdən dəlilikləri bəlli olar. 35 dərəcə yetişəndə bəlli olar ki, bu adam dəlidir. 15-dən başlar. Yəni 15-də adam yavaş-yavaş tartan-partan deyər. Yəni mənim dəliliyim ki, sizinlə danışıram, sözlərimə bu 83-cüdür, 84-cüdür, baxsaz, mən bir dəli adamım. Üst-üstə əqilli adam deyirik ki, bizlər. Üst-üstə dəli yox. Amma mümkündür mənim dəliliyim 25-30 olubdur. Bəzi adamın dəliliyi 80-dir, 90-dır. Görürsünüz ki, bu adam vurdu, arvadını öldürdü. Arvad vurdu, ərini öldürdü. İkisi bu həm oğlunu öldürdü. Oğul durdu, dədəni öldürdü. Dədən
qız durdu, qardaşı öldürdü, qardaş durdu, bacını öldürdü, ər durdu, arvadı. Hamı bir-birini öldürür. Damat belə öldürür. Damat belə gəlir, qaynananı öldürür. Və hamı qisas almağa çalışır bir-birindən. Mənim famililərimdə dəlillik bizim hamımızda vardı. Amma mənim famililərimdə bir ayrı cürdə dəlillik var. Mənim bir əmim var. Allah səlamət eləsin, eşitdim, mərizdir. Bir neçə gün bundan qabaq eşitdim ki, Abbasəli adlı mənim bir əmim var. Eşitdim, mərizdir. Bilmirəm də nə idi. Yəni, dəqiq eşitmədim ki, yəni dəqiq mənə demədilər nə idi. Bu Şahabadda otururdu. Şahabadın o adını bilmirəm ki, mən bunların çoxunu bilmirəm. Hər halda Şahabadda otururdu. Bunun bir kiçik uşağı var. Bu uşaq qapıdan durur, oynaya, kiçik uşaq, iməhliyən uşaq. Gedir qapıdan çıxır, nənələrin də gərək ağlı ola, uşağın gözünü uşaqdan çəkməyə. Bu Avropalıların, Amerikalıların hər təcrübədən bunlar dərs alırlar. Bir dənə uşaq, indi diqqət buyurun, deyirəm ki, dərsi nə olur? Avropalılar bundan dərs alıblar. Bəzən uşaqlarına it kimi ya heyvan kimi qəlladə bağlı, ip bağlırlar ki, bu uşaq gedər ölər. Bizim bu əmi oğlu çıqqılı, iməhliyə gedir, həyətin qapısından çıxır, evlərin qabağında bir qənov düzəldiblər. Qonşu da bir abı neysan saxlayıb orada, bunların qapısında. Uşaq gedir orada, qənova düşür, qənovun o tərəfindən çıxır, maşının təyərinin qabağına. İstir oradan çıxa, maşının altından geçər. Uşaq nə bilir maşın? Maşın sürəndə ya oturub, ya da gəlir, görmür da, deyir, bə uşaq oynur, ya əsən görmür. Maşını sürür, uşağın başı qalır maşının təyərinin altında, əzilir, xəmir olur. Xəmir. Uşaq öldür. Elə orada öldür. Yəni, əzilir də. Yəni, belə bilin ki, bir dənə almanın üstündən tir eləyəcək. Bizim əmigil və zənəmim, əmi dostum, Allah hər ikisini saxlasın. Mən bəzən bu insanlarda böyüklük görürəm da. Yəni, düzdür, mən deyirəm, mənim famililərim dəhlidirlər bəzən. Bəli, böyüklük görürəm o. Adamı polis apardı, şah zaman idi. Adamı gəldilər, apardılar Kələntəriyə. Səhəri əmimcil getdilər, çıxartdılar. Əmim çox bir şey demədi. Sadəcə əmi dostum dedi ki, fəqət istəyirəm bu şeydə məhəllədən daşınasız gedəsiz, mənim gözüm sizi görməyə, görəndə uşağım yadıma düşəcək. Qan güdmədilər. Amma indi minlər adam zindanda qan güdürlər. Hangi gün onu asacaqlar, biz sevinək. Yəni, onlar, o adam davada ya hər nədir, birini öldürüb, indi bu ölənin ailəsi yanır da. Bunlar da o yanmağı nədə istəyirlər, bu közü soyudalar. İstəyirlər özgənin oğlunu yandırmaqla, onları yandırmaqla özlərini söndürür. İnsaniyyət bu qədər sübut eləyibdir. Amma deyir ki, türklərdə ya insanlarda qan davası güdülməzdir. Çünki kəlam bir barış dairəsidir. Famil bir barış, bir sülh, barış, sülhün farsçası yoxdur sülhün. Sülhün türkçəsi barışdır. Çünki ailə dedi, bu barış dairəsidir. Türk dedin, yəni bir ailə. Bu barış ailəsi. Necə ki, burada mən qonşum hər nədəldən dolayı bir dəqiqə dəli olub və
Vurubdu mənim uşağımı, dədəmi, nənəmi, bacımı, qardaşımı öldürübdü. Və mən onu öldürmək istəyirəm ki, 3 hərimdəki odun üstünə su tökəm, kömürün üstünə su tökəm. Ki, nə mənimki sönəcəkdir, nə onunki. Çünki bu dərs sönməz ki. İlkel toplumlar gəlişdikcə bu barış dairəsi kəlandan feratriyə. Bu ayrı dildən yazdığı üçün yazıbdır. İngiliscəsini oxuyaq, bunu ya latincəsini. Fratry ya fratry. Fratrydən əşirə, əşirət. Əşirətdən müttəhidə, müttəhidi. Müttəhidiyədən mədəniyyə. Mədiniyə, Mədinə, Mədinədən qovm dövlətinə, qavm dövləti, qavm dövlətindən imperatorluq yapdıraraq getdikcə genişlədi. Tamam dostlar, deyir ki, burada bizə oturur, deyir ki, nə cür bu kəlan değişdi. 10 istir desin ki, kəlan bir dana dədə idi, bunun evladları, nəvələri, nəticələri, gəlinlər, damadlar, bu bir qandan özləri də bunlar nə cür dövlətə çevirirlər. Deyir ki, bu barış dairəsi, sülh dairəsi, yəni famil dairəsi. Mən zindanda bir dana kişi gördüm ki, oğlunu öldürmüşdü, gəlmişdi zindana. Barış dairəsi kəlandan frateriyə. Frateri bilmirəm hangi dildən gəlibdir. Amma bu işlənir, termindir. Yəni camiyyət-şünasinin, cəmiyyət-şünasinin və hətta siyasət elminin lüğətidir, sözüdür, terminidir. Deyir ki, kəlandan gedər, biraz yekələr olar nə mənə? Frateri. Frateriyə gedər. Frateri biraz yekələr olar əşirə. Əşirə biraz yekələr olar müttəhidə. Ya müttəhidiyyə. Müttəhidiyyədən də yekələr olar Mədinə. Mədiniyə. Mədəniyyədən də çöllər olar qovm dövləti. Qovm dövləti də yekələr olar imperatorluq. Yayılaraq, belə deyir, yəni yekəldikcə gedərlər, bir-birini əslində çoxaldır. Bunların hamısı biz türklərdə olubdur. Həm Azərbaycan türklərində, həm Osmanlı türklərində. Barış dairəsi genişlədikcə hüquqa sahib və əxlaqi görevlərə amac olan fərdilərin sayısı da bu dairələrə bərabər artdı. Barış dairəsi hər nə qədər çoxaldıqca ki, dedik da, indi misal vurduq ki, dairələr necə çoxalır. Ona görə dedi dairə, ha. Baxın, məsələn, biz bir dana dairə çəksək, diqqət buyurun, bir dana dairə çəkək, kəlan dairəsi. Bir dana dairə çəkək ki, ondan yekədə onu da qapsır. Yəni, onu da içine alır, qapsadı. İndi onun adına dedik nə mənə? Frateri. Bir dana dairə qaldıq ki, məsələn, 2 dana kəlan gəldi oldu, bir-biri ilə evləndilər, məsələn. Qonşu oldular, famil oldular, dost oldular. Qan bağlandı hər halda, qanla. Bu 2 dana biraz çoxalanda oldu, bu nədir? Frateri. Frateridən geçdi, biraz da çoxaldı. İndi bunlar doğdular, oldu əşirə. Əşirə yenə də familliklə gedir, qanla. Məsələn, kirvələr, qardaşlıqlar, bunlar. Məsələn, bunlardan getdi, oldu əşirə. Əşirədən olur, indi neçə dənə əşirə bir-biri ilə olurlar. Dost olurlar, bir-birlərinə köməklik edirlər bir böyük düşmənin qabağında. Bunun da dairəsi, buna deyir nə mənə? Müttəhidə. Bunlar neçə dənə əşirə oldu, adına deyirlər da müttəhirə. Bunlar əşirə olur, əşirəlikdən çıxırlar əsli şəkildə. Neçə dənə əşirə olduğu üçün buna müttəhidə deyirik. Müttəhidədən gedir olur Mədinə. Məsələn, indi fikir ki, bir dənə şəhərdir, burada 7-8 dənə əşirə var. 7-8 dənə əşirədən gedir olur dövlət, qovm dövləti. Məsələn, bunlar bir qovmudular. Əlbəttə, burada görürsünüz ki, biraz fərqli oldu. Qovm dedi o adamlar ki, bir qanlandılar.
Ondan sonra qovm dövlətindən gedir imperatorluğa. Yəni türklərdən getdi dünyanı almağa. Erməniləri alırıq, bəluçları alırıq, ərəbləri alırıq, rusları alırıq, Avropalıları alırıq, oluruq imperatorluq məsələn. Barış dairəsi genişlikcə hüquqa sahib olan haqq sahibləri, yəni məsələn nə mənə haqq sahibi, nə mənə bizim haqqımız var, yaşayaq. Bizim haqqımız var, sülhüdə olaq. Amma bu haqqı kim bizə verir? Onlar ki, bizi istəyirlər, bugün öldürməyələr, sabah öldürərlər. Hüquqa sahib və əxlaqi görevlərə amac olan, hədəf olan kimlərdir? Olan fərdilərin sayısı da çoxalır. Və dedik ki, fərdilər amacıdır bunun, amma çoxalır da, getdikcə çoxalır. Ailədən getdikcə dövlətə tərəf, imperatorluğa tərəf çoxalır. Bərabər artdı. Dairələr çoxaldıqca bunlar da çoxalır. İşte bu səbəblə bəzilərinin kişisel əxlaqı və bəzilərinin də mədəli əxlaqı adını verdikləri əxlaq dalı dairəsi genişlədi. Deyir ki, bu səbəblə, bu nədənlə ki, çoxalır, kişisel əxlaq. Bəziləri buna deyirlər fərdi əxlaq, kişisel. Fərdi əxlaq, insani əxlaq. Burada kişisel deyir, yəni insan. İnsani əxlaq və bəzilərində mədəni əxlaq adını qoyurlar bunun. Əxlaq dalı, dal qolbudaq. Biz qarğı dalı deyirik, yəni qarğı qəmiş. Qarğının dalı, qolu, budağı. Qarğı dalı dairəsi, əxlaq dalı dairəsi, əxlaqın qanatlarının dairəsi genişlədi. Mədəni əxlaqın olumsuz və olumlu olmaq üzərə iki türlü amacı vardır. Deyir, mədəni əxlaqın hədəfi nədir? Deyir ki, mədəni əxlaq özü iki cürədir. Biri olumlu, yəni olmalı, biri də olmamalı. Dedim də dünənləri, siz bəzi işləri görsəz kötək yeyərsiniz, bəzi işləri görməsəz kötək yeyərsiniz. Məsələn, deyək ki, ayaq uzatmaq pisdir. Qonaq dostun yanında, famil yanında. Ayağınızı bir uzatsaz böyüyün yanında kötək yeyərsiniz, danlanarsınız, pis baxarlar. Bu olumsuzdur. İndi olumlu nədir? Məsələn, salam verəcəksiniz, salam verməyəsiniz. Biri gərək elə bir işi görməyəydiniz, görmüsünüz kötək yiyəcəksiniz, bir işi də gərək görəydiniz, görməmisiniz kötək yeyirsiniz. Bunu qanundular. O da qanundur, dövlətin də qanundur, dinin də qanundur. Deyir ki, iki tür amacı var. İki cürə bunların hədəfi var. Olumsuz amacda əsasən ədalətdir. Olumsuz amacda, bir dənə dedik ki, olumsuz olanda amacı, olumsuz amacda, o hədəfdə ki, olmamalıdır, orada ədalət var. Ədalətdən ötürdür. Ədalət fərdilərə heç bir biçimdə saldırmamalıdır, saldırmamaqdır. Ədalət nə mənədir? Deyir, ədalətdən bir məna verir. Görək ki, ədalətə nə məna verir? Mənim tərsimədir. Ədalət fərdilərə, hər birəyə heç bir biçimdə, heç bir şəkildə saldırmamaqdır. Ona həmlə etməməkdir. Ona hücum etməməkdir. Ona baskı basmamaqdır. Bəs ədalət nədir? Baxın, İranda bizə tərif edir. Hər şeyi cayı xud qozaşdən. İndi mən istəyirəm oğurlayam. Yeri mənim cibimdir. Belə düşünürəm. Qoyaram cibimə. O istəyir, məsələn, ixtilas eləyəm. Ədalət odur. Bu nə deyir? Bu deyir, yox, otur deyil. Ədalət fərdilərə, bireylərə heç bir biçimdə saldırmamaqdır. Sən onu dədəsən, qardaşsan, bacısan, dayısan, əmisən, xalasan, böyük babasan, böyük nənəsən, dövlətsən, imamcüməsən, rəhbərsən, hər kəs olursan, ol, hər nə vəziyyətdə olursan, ol, iş sahibisan, güc sahibisan, sərmayə sahibisan, olursan, ol, haqqın yoxdur o adama
ki bir adamdır, uşaqdır, nənə qarnında yavaş-yavaş gəlir, belə ona həmlə eləyəsən. Baxın görün bununla onun bizə İranda övdə əxlaqla bunun nə fərqi var? Orada deyir ki, ədalət Həzrəti Əliyə də deyirlər. Ədalət o şeydir ki, öz yerində qoyasan. Öz yer kimin zehnində öz yeri? Hər kəsənin bir zehni var. Hər kəs öz mənfəəti üzünə eləyə bilər, ədaləti mənə eləyə. Yox, o cür deyil. Ədalətin gecərək mənası hamiyə bərabər ola, qanuna tay. Ya da indi qanun da İranda icra olunmur, qanunun anlamı yoxdur İrandakı. Ya da ki, heç bir insana, heç bir cəhətdən necə ki, sən bunu sual pirç edirsən ki, sənin fikrin nədir? Sən necə düşünürsən? Mən heç istəmirəm deyəm, sənə nə? İstəmirəm, biri bilir ki, mənim dinim var, yoxdur, nə cürdür, nə cür deyil. Sənə nə? Mən istəmirəm, sən biləsən ki, mən dövlətə görə nə cür fikirləşirəm. Ailəyə görə nə cür fikirləşirəm. Seksə görə nə cür fikirləşirəm. Dostluğa görə nə cür fikirləşirəm. Yoldaşlığa görə nə cür fikirləşirəm. Ər-arvadlıq. Sənə rəbti yoxdur. Mən əgər bir tərəf ilə üzbəyiz oturmuşam, onunla bir məsələyə görə danışam, onun haqqı var məndən onu soruşa bilər. Əgər o məsələdə ilgili danışırıq, mən ondan bərabər soruşuruq bir-birimizdən. Baskı altına qoymamalıyıq. Olumlu amacının əsası isə şəfəqətdir. Bəs olumsuz nə mənədir? Dedi ki, o işlər gərək olmaya, olumsuz. Onların şeyi mənilədir. İnsanlara saldırmamaqdır. İnsanlara həmlə etməkdir. Olumlu, o işlər gərək olalar, onların da əsası şəfəqətdir. Şəfəqət. Baxın, burada deyir ki, indi istəyirik insanlar səlam versinlər. Vurmayacaqsan deyir yəni. Şəfəqətlə. İstəyirsən qanuni icra eləsin, şəfəqətlə. Şəfəqət ərəbcə sözdür. Yəni, mehribançılıq, dostluq, inanc. Bunların heç birisi İranda yoxdur. Bu da cəlibdir. Mən bu tərifi özüm taza eşitdim, ədalətdən. Üstündə fikirləşəcəyim. Bu zehnimə hələ bu rahatlıqda girməz. Amma fikirləşəcəyim, görün ki, bu mənim fikirlərimdə dəyişikliklər verir ya yox. İkincisi də bu oldu, olumluluğun da amacı, hədəfi, yəni əxlaq ki, deyirik, olumlu olmalıdır. Onun da hədəfi şəfəqətdir. Şəfəqət, görək şəfəqətin mənası nədir? İndi dədənin balıya şəfəqəti gəlir, vurur, dərsi oxu. Görək bu şəfəqətdir. Çünki dədə deyir ki, sən dərsi oxumasan gələrin 10 ildən sonra, 20 ildən sonra yekələcəksən, hambal olacaqsan. İndi mən buna bir silli vursam, bu dərs oxuyar, gedər, onlar döhdür, məsələn, hambal olmaz. Görək ki, hamı döhdür olamaq imkanı var, vura dədələr. Ya hamı mühəndis ola bilər, dədələr vura. Ya hamı, məsələn, istəyir savad olaq, savad oldu, məsələn, indi biri görək ki, şəfəqətin mənası nədir? Nənələrimiz çimdiklir filan bəhman. Ağzına fil-fil tökür, dağ basır əlinə, əyağına, uşağın ki, məsələn, sən yaman demə. Bir dana camiədə ki, hamı yaman demir, sənin uşağın niyə bunu örgəşməsin? Niyə işlətməsən ki, hamı buna deyir? Niyə qoymursan uşaq özündən difa eləmək gücü olsun? O ədəb deyil örgədirsən. Onu silahsızlandırırsan. O heç kəsinlə savaşmaq gücü olmayacaq. Onu həmişə döyəcəklər. Dövlət də döyəcək, özündən zor... Amma yəni, arvadı döyəcək hətta. Bu düz deyil ki, uşaq məhamı deyir ki, söyüş verir bir-birinə. Uşaq da bunu eşidir. Gəlir evə nənə deyir ki, mən sənin ağzıva duz tökəcəyəm, biber tökəcəyəm, filfil tökəcəyəm, istot tökəcəyəm, əlvi yandıracağam, dağ basacağam. Uşaq qalır ki, mənim nənəmin nə mərəzi var? Eşikdə hamı bu sözü deyir, dədəm deyir, babam deyir, nənəm deyir, qonşum deyir, dayım deyir, əmim deyir, xalam deyir, hamı bu sözü deyir. Hamının, heç kəsin işi yoxdur, mən deyəndə məni döyürlər. Mənim öz uşaqlarımın da başına bu gəlibdir. Bizdə də bu düşünməməzlik var idi. Düşünmürdük. Cavanıdıq. Huşumuz kəsmirdi.
bizi deyirdik ki, dədənənə yanı bu ki, sən buna tərbiyyət öyrəcəksən. Tərbiyyət də nədir? Yaman demə. Tərbiyyət yaman demək deyil. Lazım olanda yamanı da deyəcək. Çünki bu camiədə yaman deyirlər. Bu camiədə vururlar. Bu camiədə öldürürlər. Sən uşağı öldürürsən ki, sən əlivi həmişə beləsi bağla, ipi ilə bağlırsan, ötürürsən canavarların qabağına. Olmaz ki. Uşağı əlin iplə bağlayıb ötürürsən camiədə qurtların qabağına, qurtlar yesinlər bunu. Ayılar yesinlər bunu. Bunun üçün biz indi hamımız camış kimi bir vəziyyətdə yaşırıq. Dövlət istədiğin başımıza gətirir, heç birimiz tərpəşənmirik. Çünki bizi iki cürə yaradıblar. Dədənələrimiz bizə iki cürə bir deyiblər, eşikdə sən nə qələt edirsən. Hamı uşaqlar keçələndə arzuları bu da siqar çəkərlər. Dədə də hey döyür, nənə də döyür, sənə demirəm siqar çək. Oğlan sən siqar çəkirsən, sən niyə məni döyürsən? Sən bu uşağı niyə döyürsən? Çəkmə. Çəkmə, uşaq da bilsin siqar çəkməzlər. İçməli deyil, içmə, qoy uşaq da içməsin. Getməli deyil, getmə, qoy uşaq da şey eləməsin. Adam özü qızbazlıq ötürür, oturub orada 70 yaşı var, oturub bəqqalın dükkanın qabağına, gələnin dalısına baxır, gedənin qabağına baxır ki, gedir də evə, arvadına, qızına. Ya nə mənə? İki cürlük, min cürlük yaşırıq biz. Bu şəfəqət deyil dostlar. İstədim bunu deyəm. Yoxsa indi camiəmizin vəziyyəti bundan daha çox ağırdır. Şəfəqət fərdilərə sürəkli iyilik etməkdir. Şəfəqət nədir? Şəfəqət hətta İrandakı deyir mehribanlıq, o da deyil. Məna il, şəfəqəti. Şəfəqət türklərin camiəsində heç olmasa fərdilərə, bireylərə hər bir insan var, uşaq, böyük, kiçik, sütəmər, iməhliyən, yol yeriyən, başın büdürsə qırxacaq, qaşın büdürsə, oğlan uşaq qaşın olacaq, sənə nə? Olacaq, sənə nə? Sənin qaşındır mı? Dar giyinəcək, sənə nə? Qısca giyinəcək, sənə nə? Qabaq açıq giyinəcək, sənə nə? Başın açıq qoyacaq, sənə nə? Başın qırxacaq, sənə nə? Səqqəl qoyacaq, sənə nə? Səqqəl qoymayacaq, sənə nə? Namaz qılacaq, sənə nə? Qılmayacaq, sənə nə? Sən nə karəsən bu camiədə? Deyir ki, şəfəqətin mənası nədir? Nənələr, cavan nənələr. Mən bu neçə gündə xalamdan birini eşitdim. Xalam deyirdi ki, mən bir söz dedim. Nəvələrim mənə dedilər ki, sən bu sözü dedin, ağzıva istot düşəcək. Nənəsi və yaxınları bu uşağa deyiblər. Uşaqlar onu ürgəşiblər, onu deyirlər. Amma gəlir gör ki, böyük nənə bu sözü deyir. Xala da deyir, dayı da deyir, əmi də deyir, qonşu da deyir, yoldaşlar da deyir, mədrəsədə də deyirlər. Hamı bir-birinə deyir. Mənim nənəmin nə mərəzi var? Mənim dədəmin nə mərəzi var? Niyə istəyirlər mən bunu bilməyəm? Mən bunu uşaqlarıma hey deyərəm. Mən özüm bu cür yekəlmişəm, uşaqlarımı da biz də bu iştibahı eləmişik, uşaqlarımızı döymüşük. Mütəəssifانə çox pis işlər görmüşük. Və mən uşaqlarımdan çox üz istəyirəm. Çox üz istəyirəm. Yəni, biz yaxçı dədənə nə olmamışıq. Biz onları tərbiyyət eləməmişik, şikənc eləmişik. Dövlətin bizə zoru çatırdı, bizim də uşaqlarımıza zoru çatırdı. Necə ki, dövlət bizi qanunsuz, hər nəyimiz var idi əlimizdən üçün zoru çatırdı. Bizim də zorumuz uşaqlarımıza çatırdı. Biz də şikəncə edirdik. Bu şikəncədir. İnsaniyyət deyil. Allah bir gün bizi çəkəcəkdir orada. Bundan soruşacaqdır. Sən bu uşağı niyə vurdun? Sən bu uşağı niyə yandırdın? Niyə istot tökdün? Niyə bunu söyüş verdin? Niyə bundan küstün? Niyə küstün bu uşağın ürəyini sındırdın? Şəfəqət nədir? Məhəbbət nədir? Fərdilərə sürəkli iyilik etməkdir. Hər fərdə, baxın, fərdilər deyir, demir, o uşağı var, nənə və, bacı var, dədə və, əmi var, qardaşı var, yox deyir. Hər insanlara sürətli
Sürəkli, yəni dalbadal, həmişə, ömrünün əvvəlindən axırınəcən iyilik edəcəksən, iyi, yəni yaxçı. İyi bir dəfə demişəm, iyi biz neçə şey iyidir. Bir halımız iyidir, yəni düzdür da, düzdür. Tüfəngin iyi var, milin iyi var, bu iyi, yəni düz. İyilik etməkdir, yəni biz daimən gərək iyilik, yaxçılıq edək. İyilik, yaxçılığın bir ayrı mənasıdır. Yaxçılıq etməkdir. Pəs şəfəqət nədir? Mehribançılıq deyil. Özümüzdən mehribançılığı bilməyək, uşaqlarımızı döyək, yaxşı, mən istəyirəm gələcək bu. Yox. Zorumuzu çatxana vuraq. Yox. Uşaqlarımızı küsaq, küstürək. Yox. Şəfəqət budur ki, ona yaxçılıq edəcəksən. Daimən yaxçılıq edəcəksən. Silli vurmaq yaxçılıq deyil, küsmaq yaxçılıq deyil, istot döymək yaxçılıq deyil. Bunlar cinayətdir. Bunlar uşaqları öldürməkdir. Mən qanun yazıram. Gələn Azərbaycan dövlətinə qanun yazıram. Uşaqları nənələr də danlasalar, nənələr də vursalar, nənələr də küssələr, nənələrdən uşaqları alsınlar. Mədəni əxlaqın ikinci bir ölümü olumlu amacı da vardır. Mədəni əxlaqın bir ayrı amacı da var. 2 dənə amacın saydı, dedi, biri də var. Mədəni əxlaqın ikinci bir amacı da olumlu amacı. Olumlu amac nə idi? Dedi ki, budur ki, şəfəqət olsun. İndi bu amacın bir dənə də ayrı mənası, bir dənə də ayrı amacı var yenə də bunun olumlu əxlaqın. O da nədir? O da yapılan sözləşmələrə bağlı qalmaqdır. Yapılmaq dedik, yəni işi görmək. Bir işi ki görürsünüz. O işə yapılan sözləşmə qərardat. Sözləşmə qərardatdır. Ərəbcə sözdür. Farslaşıbdır. Biraz farslaşıb. Qərardat, dad farscadır, qərar ərəbcədir. Tərkibi olubdur qərardat. Qərardatlara, qol qərarlarınıza, sözlərinizə. Çünki baxın, sözləşmə iki cürədir. Bir yazı ilə, bir dil ilə. Hətta başla. Biri deyir ki, məsələn, mənə 1 milyon, 100 milyon verərsən, başımızdan deyir, beləsi başımızı əyirik aşağıya. Başı əymək aşağıya qəbul eləməkdir. Başı qozamaq yuxarıya yoxdur. Bu bizim fərhəngimizdədir. Bunun mənası var. İndi biri mənə deyir, 100 milyon verirsən, başımı gətirirəm aşağıya. Deyir ki, məsələn, sabahları sübh 8-də verəcəksin. Sabah 8 olur, 10 olur, bir gün olur da vermirəm. Pəs olumlu qərardadın sözləşmələr, yəni qol qərar, əhd və peyman. Qol və qərar, əhd və peyman, peyman farscadır, o üçü ərəbcədir. Bunların yerinə sözləşmə. Sözləşmələr, yəni əhd bağlamaq. Əhd bağlamaq bağlı qalmalıdır. Yəni sözləri ki, dediyim bir sözə ki, qərar qoydun, onun üstə duracaqsın. Pəs bu da bir amacdır. Bizdə yoxdur bu. Mütəəssifanə, çək yazılıq çəklərin hamısı gedir. Söz veririk, sözlərin hamısı gedir. Bunlar eləməyəcək. Söz verməyək. Baxın, uşağa deməyək, qəbul olsun, sənə filan şey alacağım. Deməyək. Kiçik şey. Ağa, lazım deyil ki, mən, baxın, bizə pis şeylər öyrədiblər. Biz deyirik, təvəllüd deyir. Ağa, təvəllüdə bir dana gül al, lazım deyil dəstə gül olsun. Bir dana gül, şaxə gül al. İndi hər neçədir, 1000 tümən, 2000 tümən, 10.000 tümən. Bunu apar, adama ver, denən ki, mən səni sevirəm. Yox, Cəkilən ən ucuz şokolata al, ən ucuz şokolata, bir dana şokolata al, bir dana. Gedirsən orada deyirsən, mən səni sevirəm, bunu da verirsən. Baba, o sevgidir, o sevgini sən göstərirsən, puluvu göstərmirsən ki. Onun üçün bir qol verməyin ki, uşağa denən ki, sən qəbul olsan, sən aparacaq Eynalı dağına, piyada gedəcək Eynalı dağına, gedəcək Eynalı dağında qışqıraq. Sən aparacağım Züyüldağ uçasan dağda, qışda. Bir şey deyəcəksən ki, eləyə biləsən, niyə yekəcək deyirsən axı? Məsələn, yekəcək deyəndə uşağın dərs oxumaq gücü çox alacaq. Yox, vallahi çox almayacaq, biraz da stresi çox alacaq. Əski türklərdə gök tanrı barış tanrısı olduğu kimi, eyni zamanda ədalət və şəfəqət tanrısı idi. Əski türklərin ki, dedik ki, bir iddəsi, bir zamanlar təbiətə ibadət edirmişlər, şamanmışlar. Əsli türklərdə gök tanrısı
o göyün Allahı, Tanrı yəni Allah. Ərəbcədə Allah, türkçəsi şeydir. Xuda da dedik ki, ərəblərdə, farslarda xudanı Allaha işlədirlər, amma mənası Allah deyil. O bir ayrı şeyə işarə olur, amma farslar eləyə biliblər, bunu getirdilər o birisi insanların beyninə. Əski türklər gör Tanrı, qabaqcan demiş ki, barış tanrısıdır, barış Allahıdır, sülh Allahıdır. Deyir, o sülh Allahı olduğu kimi yenə də eyni zamanda, yəni yenə də ədalət və şəfəqət Allah idi. Tanrısı idi, tanrısı idi. Bundan başqa, yəni bundan başqa bunlardan əlavə türklərin bu ərdəmlərdə nə dərəcə yüksək olduğu türk tarixi göstərməkdədir. Ərdəm dedik əxlaq. Əxlaq ki, ərəbcə sözdür, onun türkçəsi ərdəmdir. Deyir ki, bundan əlavə bunları ki, dedik ki, əxlaq indi oldu, iki cürə, amma üç mənası var. Biri oldu fərdilərə saldırmamaq, ikincisi oldu şəfəqət ki, dedik, yəni iyilik etmək, üçüncüsü də oldu nə mənə? Sözləşmələrə vəfalı qalmaq. Bu üç dana. İndi deyir ki, bundan başqa, bu üç danadan əlavə türklərin bu ərdəmlərə, əxlaqi usul, bu üç dana ərdəm, bu üç dana usul əxlaqiyə nə dərəcə yüksək olduğu türk tarixində görsənir. Türk tarixi bizə görsədir ki, türklər buna nə qədər bağlıymışlar. Mədəni əxlaq özəlliklə fərdilərdə kişiliyin yüksək olmasına dairdir. Mədəni əxlaq ki, bu üç dana idi dedik. Saldırmamaq fərdilərə, iyilik etmək, adamlara iyilik etmək, yaxçılıq etmək və sözləşmələri qalmaq. Bu üç dananı yadımızda saxlayaq. Bəzilər deyiblər yalan danışmamaq. Bəzilər deyiblər ki, o hər nəyi ki özünə sevirsən, özgələrə də sevmək. Hər nəyi ki özünə sevmirsən, özgələrə də sevməmək. Bunlar da yenə də o şeydir, usuludur. Hər halda bu türklər 3 dənə usul ki burada deyibdir. Mənim nəzərimcə ərzişlidir ki, üstündə fikirləşək. Mən yəni bunların üstündə ciddi fikirləşəcəyəm. Deyir ki, mədəni əxlaq özəlliklə fərdilərdə kişiliyin yəni şəxsiyyətin, dedik şəxs, insan, insaniyyətin yüksək olmasına dairdir, dayanır. Şəxslərdə, fərdilərdə, insanlarda bu 3 dana hər kəsdə çox olursa, ki, mədəniyyət əxlaq, yəni mədəni əxlaq anlamındadır, bunun mədəni əxlaq anlamındadır. Deyir, bunun kişiliyin yüksək olmasının, şəxsiyyətin, insanlığın yüksək olmasıdır. Əski türklərin dinində kişiliyi göstərən simgələr də vardır. Əski türklərin, yəni qədim dinində insanlığı göstərən simgələr də var. Simgə dedik, sembol, numad, bunlar farsça və ərəbcədirlər. Yəni, bir şeylər vardır ki, görsədir ki, bu adam insandır ya yox. İnsanlıq, şəxsiyyət, kişilik, yəni insanlıq. Yakutlara görə hər insanda tin adı verilən maddi ruhdan başqa 3 türlü mənəvi ruh da var. Mənim bir qızım var, geçən həftə yox, o birisi həftə qızımı götürmüşdüm, gedirdik bir yerə. Danışırdıq, maşından danışırdıq. Maşın belədir, təmizdir, filandır, bəxmandır. Dedi ki, çinlilər kimi saxlama. Dedim, necə? Dedi ki, çinlilər evə ya maşına ya filanı diqqət eləməzlər. Təmir eləməzlər, yetişməzlər. Xərab oldu atarlar işə. Evi tərk elərlər, gedərlər. Yetişməzlər. Bunun tərsinə dedi Japonlardır. Japonlular hər bir şeyin ruhu var deyə düşünürlər. Bu, Amerikanın, Kanadanın neytivləri də belədirlər. Onlar bir heyvanı kəsmədən öncə əvvəl oturarlar, ona dəlil gətirərlər. O heyvana. Mən səni öldürməzdim. Amma acam. Ya mən öləcəyəm, ya sən. Mən səndən, məsələn də burasını demirlər. Mən səndən güclü olduğum üçün səni öldürürəm, yiyəm, sən güclü olaysıydın, məni yiyərsən, bunu demir. Amma deyir ki, mən səndən çox üzr istəyirəm ki, mən səni yeməyə məcburam. Çünki yeməsəm diri qalmayacaq. Japonlular da zahirən mütəqiddirlər ki, mənə calib gəldi. Çox calib gəldi. Axtarıram, buna görə mətləb tapam, oxuyam, bəşə eləyəm. Calibdir mənə, çox fəlsəfəsi calibdir yəni.
mən ondan görürəm ki, Japonlar niyə həm gözəl yeyirlər, həm gözəl giyinirlər, həm gözəl ev-eşik tikirlər, həm gözəl şeylər düzəldirlər. Niyə? Çünki bunlar mötəqidlər. Hər bir şey ki yaradılıbdır, yer üzündə var və ya sən yaradırsan, ruh verirsən ona. Onun üstündəki, indi ruh ona nədir? Deyir ki, sən bunu sındırmayacaqsın. Çünki sən bunu sındırırsan, onun ruhunu sındırırsan və ona əziyyət verirsən. Bu istikandır, bu maşını pis sürməyəcəksən, vurmayacaqsan ayrı maşına. Çünki bunu 2 dənə maşının ruhunu sındıracaqsan. Şüşəvi siləcəksən, qap pəncərəvi siləcəksən, evi təmiz sat. Çünki bu evimin ruhu var, bu mizin, bu səndəlinin. Baxın, görün, nə gözəl fikirdir. Deyir ki, Yakutlar türklərin bir tikəsidir, bir parçasıdır. Yakut türklərə görə, yəni Yakut türklərinin fəlsəfə və düşüncəsində hər insanda tin adı deyə, adı tindir. Tin adı deyə verilən bir maddi ruhdan başqa 3 türlü mənəvi ruh da var. Bir dənə maddi ruh var bizim canımızda, maddi ruh. Maddə nə deməkdir? Maddə hər şey ki ləms eləyə bilirik, görə bilirik. Buna deyirik maddə. Hər şey ki ləms eləyirik, canımız, gözümüz, başımız, iynəkimiz, maşın, ev, hər nəyi ki əlimizi vurub ləms eləyirik da. Buna deyirik ki maddi. Yaxşı deyir ki, hər insanın tin adlı bir ruhu var, maddi ruhu var. Bundan artıq bu tin ruhundan əlavə 3 dənə də ayrı mənəvi ruh var. Mənəvi nə demək? Dostlar, mənəvini inqilabın əvvəlində də bizləri hamımızı çırıq sıxmışlar. Ruhumuz. Ruh. İndi ruh var ya yox, ayrı bir söz. Amma o şey ki biz ona ruh deyirik. Dedim bu məsələn mötəqidlər bu qabın, qaşığın, aynanın, düymənin, köynəyin, başmağın ruhu var. Ona görə sən bunu vaks vuracaqsan, saxlayacaqsan. Şalvar ütü vuracaqsan, tükür darıyacaqsan, yetişəcəksən. Yəni çünki ruh sən hər şeyin ki ruhlu görsən, gör nə qədər fərq elər dünya. 3 cürə bəs ruhu var. Bunlardan eş, sur, küt, yaqut adları verilir. 3 dənə ruhun adı var. Biri eşdir, biri surdur, biri kutdur. İndi bu barmaqlarımı belə tutdum. Bu da məsələn fərhəngdən fərhəngə fərq edir. Məsələn burada beləsi saymazlar. 1, 2, 3. Biz bunu beləsi sayırıq. Burada deyirlər 1, 2, 3, 4, 5. Fərhəngdən fərhəngə fərq edir. Yəni siz belə sayanda bunlar təəccüb elərlər. Gərək belə sayasınız. 1, 2, 3, 4, 5. Bu da fərhəngdir. Pəs 3 dənə ruh var. Birinin adı eşdir, birinin adı surdur, birinin adı da qut ya kut. Kutdur. Eş canlı və cansız bütün varlıqlarda ortaqdır. Diqqət buyurun. Eş ruhu tamam canlı və cansızlarda, canlı bitkilər, heyvanlar, göydə olanlar, suyun içində olanlar və eşikdə olanlar, yer altında olan heyvanların hamısında cansızlar nədir? Məsələn, bizlərin nəzərində cansızlar daşlardır, torpaqdır, ağaçları cansız bilmirik normalda, amma bitkilər də cansız hesablılar bəzən. Yerə tökülmüş ağaçlardır filan. Bunlar da cansızlar. Məsələn, dəmirdir, poladdır, mədənlər filan bunlar. Canlı və cansız bütün varlıqlarda ortaqdır. Pəs eş nə demək? Eş dedikdə hər şey 2 bərabərdir. Onda baxın, diqqət buyurun, görün nə gözəldir. Mən heç bunu bilmirdim. Ciddən bu türkün zərf, bunları bizə öyrətməyiblər, bizə xiyanət ediblər. Baxın, hər canlı və canlıda o şey, o ruh ki məndə var, onda da var. Nə gözəl bu. Divarı qoymayaq uçsun, bu çeşməni, bu bulağı bir qəşəng düzəldək üçün ruhu var axı. Bu suyu içinə ataşqal tökməyək, filan eləməyək, qoyunun, malın təzəyi filanı gedib bunun içinə tökülməsin, aşağıdakı insanlar da bunu içəcəklər. Dostlar, görsədir ki, qutardı elə buradan qalsın, danışarıq, sabahlar vaxt olursa bunu davam elərik. Mənə çox cəlib gəldi hər halda. Gecəz xeyrə qalsın, sağ qalın.